Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sülh məramlıların yerleştiği ərazimizdeki qanunsuz erməni silahlıları mövqelerimizi ateşə tutub. Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerleştiği Azərbaycan ərazisindeki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Xocavənd rayonu istiqamətində yerleşen mövqeleri də ateşə məruz qalıb. Bu barədə oxu24.com Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb.